Ölkəmizin aqrar sektorunda kreditləşmə artıb. Belə ki, bu ilin avqust ayının əvvəlinə olan məlumata görə Azərbaycanda kənd təsərrüfatı sektoruna kredit qoyuluşunun həcmi ötən ilin müvafiq dövrü ilə müqayisədə 53,8 milyon manat və ya 10,8% artaraq 553,3 milyon manata çatıb. Mərkəzi Bankın məlumatına görə kənd təsərrüfatı sahəsinə kredit qoyuluşu aylar üzrə müqayisədə 600 min manat və ya 0,1% artıb. Bununla da sektorun kreditləşməsinin real sektora kredit qoyuluşunda xüsusi çəkisi 3,8% təşkil edib. Və salam, əziz tamaşaçılar, qarşıda haqqında məlumatımız da olacaq.